Zəfərin ilk nəğməsi Cəbrayılda oxundu. Füzulidə şəninə şeirlər qoşuldu. Xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Zəngilan zəfər zənginə oyandı. Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Qubadlı azadlığını salamladı. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Sözləri ilə yeni tarix yazıldı. Zəfərin izi ilə Ağdam, Kəlbəcər və Laçına qədəm qoyduq. Gözlədik, səbr etdik və Ağdərə, Xocavənd, Xocalı və Xankəndiyə qovuşduq. Bu zəfər, bu qürur, bu şanlı tarix hamımızındır. Çox sağ ol, yaşasın Azərbaycan. Zəfər gününüz mübarək.